Əlbəttə qəhrəmanlardır yaratdı. Biləs var, hər zaman şəhidlərin yadlarını çıxartmır. Bu gündə elə buradan keçərkən gördük şəhidlərimizin şəkilləri, yəni yanacaq məntəqəsinə var olsunlar. Cəm şəhidlərimizə Allah rəhmət eləsin, şəhidlərimizin şəkilləri var. Mən də özümə borc bildim bu şəhidlərimizin şəklini çəkin. Hər zamandakı kimi belə suar qəhrəmanlar deyərdi. Belə suar öz şəhidlərinlə, qazilərinlə, veteranlarla. Bu gün də hara baxsan belə suar öz qanı ilə tarix yazan qardaşlarımızın şəkillərinlə, özləri də olmasa ruhları bizdən alaraq şəhidlərin şəkillərinlə bəzərlədilir. Bura belə suarın yanacaq məntiqəsidir. Allah bu cür qardaşların canı sağ edəcək ki, şəhidlərimizi yaddan çıxartmaq şəkilləri ən azından. Nə qədər şəhidlərimizin şəkilləri hər yerdə vurulsa, nə qədər də balacalarımız, kiçiklərimiz, körpələrimiz, bilək ki, oksil şalalıqda olan torbaqları bu cür qəhrəmanlar canlarına keçirəcək. Yenə deyirəm, yanacaq məntəqəsidir. Qardaşımızın gör şəhidlər və nə qədər böyük bir hürməti var ki, şəhidlərimizin, şəkillərin sağ olsun, var olsun yanacaq məntəqəsinə hamısını çıxartdıq, vurdurub, var olsun. Əlbəttə ki, bugünkü gündə hər yanacaq məntəqəsinə gələn maşınında körpəsi baxanda biləcək ki, 30 il işğal altında olan torba bu cür ciddi canlarına keçib azadır. Yenə nəzər çatdırıq, Zabrafqa mərkəz xəstəxananın yanında yerləşir. Müşünün Zabrafqasıdır. Müşü öz vəsaitindən o şəkilləri çıxardıb. Sağ olsun, var olsun. Allah canı sağ eləsin. Kim şəhidlərimizə hörmət qoyur, şəkillərin hər bir yerə yapışdırır. Yəni o özü böyük bir şeydir. Balacalarımız, körpələrimiz hər baxdanda, hər keçəndə biləcək ki, bizim üçün canlarından keçən bu cür igidlərimiz olub. Var olsunlar, şəhidlərimiz olub. Günləri Allah şəhidlərimizə rəhmət eləsin.